ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin mandatına uyğun olaraq bugün Azərbaycan və Ermənistan dövlət sərhədinin Tovuz rayonunun Ağdam kəndi istiqamətində növbəti monitorinq keçirilir. Dövlət sərhədində yoxlama keçirəcək qurumun nümayəndələri Tovuz rayon icra hakimiyyətinin başçısı ilə görüşüblər. Monitorinqi Azərbaycan tərəfindən ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin səhra köməkçiləri Genadi Petrikov və Simon Taylor keçirirlər. Ermənistan tərəfindən isə monitorinqi şəxsi nümayəndənin səhra köməkçiləri Agnien Yovich, Mikhail Olaru və Martin Schuster keçirirlər. Последний раз у нас был мониторинг в Тогузе в сентябре в Агдаме. Yeniden Tovuz rayonunda sizden görüşmekten memnunluk ifade ederim. Kratko объяснить вам на линии соприкосновения как Tovuzların 10 yaşayış məntəqəsi bir avasitə təmas qəsbindədir. Kəndlərdə 2067 təsərrüfat. Aqlar kəndisi təşkisi nəsiliyini nəyətik nəsiliyən punktlar. Əsasən, insanları həmişə qayğınla diqqətlə yanaşır. Fəhlək kəndlərində olan yol təsərrüfatları təmir edilmişdir.